Onlar həyəti yanı sahələrdə və ya digər ərazilərdə quraşdırılırlar. Onlar evə bənzər şəkildə tərtib olunur. Bəzi imkanlı ev sahibləri üçün isə onlar hər hansı bir evin alınması üçün vacib hissədir. Söhbət bunkerlərdən gedir. Buraya gələndə özümü təhlükəsiz hiss edirdim. Sadəcə anlamadığım bir rahatlıqdır. Burada sakitlik və dincilik var. Bunker fenomenaldır. Demək istəyirəm ki, ora gəldikdə sanki özünü həqiqətən təhlükəsiz hiss edirsən. He felt really safe. Miro və Tom Solzbey Cənubi Dakota-da bunker sahibləridir. Əvvəllər hərbi baza, indi xüsusi bunkerlər sahəsidir. İki il əvvəl burada 575 bunkerin hamısı boş idi. Bu gün isə boş bunker tapmaq çox çətindir. Onların əksəriyyəti yeni sahiblərinin ehtiyaclarına uyğun təmir olunur. Solzbeylər gözləmək istəmirdi. Corgiyadakı evlərini satıb bura gəldilər. Yeni evlərin hazır olmasını gözləyərkən yaxınlıqdakı bir treyler evdə yaşayırlar. We were in campgrounds in Georgia until the uh virus pandemic. Pandemiya yüksəlməyə başladığıda Georgia-da düşərgə evlərdə idik və harda olmalı olduğumuzu anladıq. Yaşıma və mənim sağlamlığıma görə ikimiz də yüksək risk qrupuna aiddik. 4 milyon əhalidən 30 nəfərlik icma olan yerə köçmək qərarına gəldik, təxminən eyni bölgədə. <laughs> I don't know, 30 neighbors within the same radius out here. We were Sponge company's bunker salesman. Robert Vesinyo-ya görə, Avşta pandemiyadan sonra bu qərarı verən yalnız soz belələr deyil. 2000% ehtiyac var. Bu isə mövcud olandan 20 dəfə çox deməkdir. Satış 400%-dən də çoxdu və təkcə bu sığınacaq deyil, dünyanın digər Vivo sığınacaqları da var. Tələbatın görüməmiş artımı Texastdakı bunker satıcılarının da diqqətini çəkdirən bir şeydir. Bunkerlər insanları birbaşa koronavirusdan qoruya bilməsələr də, şübhəsiz ki, çoxları özlərini təhlükəsiz hiss edir. Oh, ya, ya. Telefonum ən azı 2-3 dəqiqədən bir səslənirdi və insanlar gələcək üçün bir bunker almaq barədə soruşurdular. Bir çox insan bu koronavirusun yalnız ilk addım olduğunu və daha böyük bir şeyin baş verəcəyini düşünür. Buna görə də gələcəkdə baş verəcək şeylərə hazırlaşmağa çalışırlar. Həmişə pis şeylərə hazır olun. Bu prepper, yəni hazırlıqlı adlanan insanların şüarıdır. Onlar həyat uğrunda mübarizənin bir hissəsi kimi ərzaq və ehtiyacların ehtiyatını yığır və sığınacaqlar qurur. Tandığım bir çox prepper müzakirələrdə bunu deyirdi. Baxın, biz dəli deyildik, biz haqlı idi. Onlar özlərinin haqlı olduqlarını hesab edirlər. Prepər hərəkətini araşdıran antropoloq Chad Huddleston deyir ki, bunker almaq bəziləri üçün pis fikir deyil, amma qaçmaq üçün real yol deyil. Özünüzü təhlükəsiz hiss edirsiniz, amma düşünürəm ki, əsl pandemiyada və ya real bir fəlakətdə gördüyümüz kimi, bunkerinizə qaçmaq və tamamilə təhlükəsiz olmağımız planı görünür ki, bir fantaziyadır. Tom və Serisold be əmanətlərinin üçdə birini öz bunkerlərinə xərclədiklərini bildirib. Onlar bir neçə aydan sonra qızları və nəvələrini gəlməyə və qalmağa dəvət etməyi planlaşdırırlar.